Xalqımızın qürur mənbəyi və iftixarı, dövlət müstəqilliyimizin əsas atributlarından olan üç rəngli bayrağımız milli ideologiyamızın təməl prinsiplərini tam mənası ilə izah edir. 9 noyabr ölkəmizdə dövlət müstəqilliyi günü kimi qeyd edilir. Elə bu məqsədlə Mehtabat qəsəbə şəhidlər kompleksinin qarşısında möhtəşəm tədbir keçirildi. Üç rəngli bayrağımızın dalğalandığı tədbir qəsəbə 3 nömrəli tam orta məktəbin təşkilatçılığı ilə keçirildi. Tədbirdə Abşeron rayon icra hakimiyyəti başçısının Mehtabat qəsəbə ərazi dairəsi üzrə icra nümayəndəsi Bayram İbrahimov və digərləri çıxış edərək bildirdilər ki, bayrağımız Azərbaycanın ərazi bütövlüyünün və toxunulmazlığının, dünya Azərbaycanlıların mənəvi, siyasi və mədəni birliyinin, vahidliyinin, bölünməzliyinin rəmzidir. Məhz ulu öndərin siyasi cəsarət hesabına ayıldızlı üç rəngli bayrağımız dövlətimizin rəmzi elan edilib və onun hakimiyyətə qayıdışından sonra bu bayraq müstəqil Azərbaycanın dövlət bayrağı statusunu alıb. Sonra söz məktəblərə verildi. Uşaqlar bayraq gününə həsr etdikləri şeirlərini səsləndirdilər. Məktəb kollektivi tərəfindən qəsəbənin küçələri boyunca əllərində üç rəngli bayraqla yürüş etdilər. Güylü Abbasova, Nizam Rəsulov, Kamil Quliyev, Dünya TV.